Hər kəsə salam, bugünkü mövzumuz vasitəsiz və vasitəli nitqdir. İngilis dilində nitq vasitəsiz və vasitəli olmaqla iki yerə bölünür. Vasitəsiz nitqdə müəllifin sözləri heç bir dəyişiklik edilmədən olduğu kimi verilir. Vasitəli nitqdə isə müəllifin sözləri dəyişdirilərək verilir. İndi isə gəlin müxtəlif cümlə növlərinin vasitəli nitqə çevrilməsinə baxaq. Başlayaq nəqli cümlələrin vasitəli nitqə çevrilməsindən. Addım 1. To say feylindən sonra tamamlıq gələrsə o, tell feyli ilə əvəz olunur. Tamamlıq gəlməzsə, say olaraq qalır. Məsələn, she says, I want to buy a car. Burada say feylinə sonra tamamlıq olmadığına görə biz o feyli dəyişmirik. She says, she wants to buy a car. Amma ikinci nümunədə, she says, to me. Burada tamamlıq var. To me. Buna görə də say feyli olacaq nə? Tell. She tells me she wants to buy a car. Addım 2. Dırnaqlar, virgül və 2 nöqtə atılır. Addım 3. Cümlələr zət bağlayıcısı ilə bağlanır, amma bu vacib deyil, zət olmaya da bilər. Addım 4. Əvəzliklər və zərfliklər müvafiq olaraq dəyişdirilir. Addım 5. Baş cümlə keçmiş zamanda olarsa, budaq cümlənin zamanı da müvafiq olaraq keçmiş zamana dəyişir. Baş cümlə indiki və ya gələcək zamanda olarsa, budaq cümlənin zamanı dəyişməz qalır. Ümumi sual cümlələrinin vasitəli nitqə çevrilməsi. Birinci addım, to say feyli, to ask, to wonder, to want to know ilə əvəz olunur. İkinci addım, dırnaqlar, virgül və 2 nöqtə atılır. Üçüncü addım, cümlələr if və vezə bağlayıcıları ilə bağlanır. Diqqət edin buna, zət bağlayıcısından istifadə etmək olmaz. Dördüncü addım, əvəziklər və zərfliklər müvafiq olaraq dəyişdirilir. Beşinci addım, baş cümlə keçmiş zamanda olarsa, budaq cümlənin zamanı da müvafiq olaraq keçmiş zamana dəyişir. Baş cümlə indiki və ya gələcək zamanda olarsa, budaq cümlənin zamanı dəyişməz qalır. Diqqət, if və vezə bağlayıcılarından sonra söz sırası sual deyil, nəqli formada olmalıdır. Yəni, birbaşa, mübtədə, sonra xəbər gəlməlidir. Xüsusi sual cümlələrinin vasitəli nitqə çevrilməsi. Birinci addım, to say feyli, to ask, to wonder, to want to know ilə əvəz olunur. İkinci addım, dırnaqlar, virgül və 2 nöqtə atılır. Üçüncü addım, cümlələr verilmiş sual sözləri which, how ilə bağlanır, if və vezə olmaz. Dördüncü addım, əvəzliklər və zərfliklər müvafiq olaraq dəyişdirilir. Beşinci addım, baş cümlə keçmiş zamanda olarsa, budaq cümlənin zamanı da müvafiq olaraq keçmiş zamana dəyişir. Baş cümlə indiki və ya gələcək zamanda olarsa, budaq cümlənin zamanı dəyişməz qalır. Diqqət! VH, how sual sözlərindən sonra söz sırası sual deyil, nəqli formada olmalıdır. Yəni, birbaşa mübtədə sonra xəbər gəlməlidir. Əmr cümlələrinin vasitəli nitqə çevrilməsi. Birinci addım, to say feyli, to ask, to tell, to command, to order ilə əvəz olunur. İkinci addım, dırnaqlar, virgül və 2 nöqtə atılır. Üçüncü addım, budaq cümləci feyl, yəni dırnaqlar arasında olan feyl, to məsdər hissəciyi ilə verilir. Müəllifin nitqi inkarda olarsa, yəni don't varsa əgər dırnaqlar içərisində, vasitəli nitqə not to şəklində çevrilir. Dördüncü addım, əvəzliklər və zərfliklər müvafiq olaraq dəyişdirilir. Beşinci addım, baş cümlə keçmiş zamanda olarsa, budaq cümlənin zamanında müvafiq olaraq keçmiş zamanı dəyişir. Baş cümlə inki zamanda olarsa, budaq cümlənin zamanı dəyişməz qalır. Zaman və yer zərflərinin işarə vəzifələrinin dəyişməsi cədvəlidir. Bunları qeyd edin. İndi isə gəlin zamanların dəyişməsi cədvəlinə baxaq. Birinci sırada present simple dəyişir past simple-a. Məsələn, he said I play football. Play hansı zamandır? İnki sadə. Dəyişəcək nə olacaq? Played, yəni keçmiş sadə. İkinci sırada past simple keçmiş sadə olur. Past perfect keçmiş bitmiş zaman. He said, I played football.
played dəyişib olur had played. Future simple in the past. Keçmiş sadə zaman dəyişib olmalıdır, keçmişə nəzərən gələcək. He said, I will play football. I will, dəyişib olacaq, would. Dördüncü, indiki davam edici zaman dəyişəcək, keçmiş davam edici zamana. He said, I am playing football. I am. Playing olacaq, he was playing. Beşinci, İndiki bitmiş zaman, keçmiş bitmiş zamana dəyişir. He said, I have played football. Have played dəyişib olacaq nə? Had played. Və sonuncu, past perfect. Keçmiş bitmiş olaraq da qalır. He said, I had played football. Had played keçmiş bitmiş zamandır. Dəyişməyəcək, olduğu kimi qalacaq. Diqqət! Aşağıdakı hallarda baş cümlənin zamanı keçmiş zamanda olsa da, budaq cümlənin zamanı dəyişməz qalır. Birinci, budaq cümləcə hərəkət kimsə tərəfindən qarşısı alına bilməyən təbiət hadisələrini, ümumi həqiqətləri bildirərsə. Məsələn, the teacher said the earth is round. Müəllim dedi ki, yer kürəsi dəyirmidir. Yəni, bunu biz dəyişə bilməliyik bu faktı. Ona görə də bu vasitəli nitqə çevriləndə də olduğu kimi qalır. The teacher said that the earth is round. The earth was round demirik. İkinci, budaq cümlədəki hərəkət dəqiq zaman zərfi ilə verilərsə. Aliya said, Samad Vurğun was born in 1906. Aliya dedi ki, Samad Vurğun 1906-cı ilə doğulubdur. Samad Vurğun doğulması konkret 1906 zaman zərfi ilə verilib deyə biz onun zamanı dəyişmirik. Əslində, biz onu keçmiş bitmişə aparmalıydıq, zaman zərbi verilib deyə dəyişmirik. Olduğu kimi qalır keçmiş sadə zamanda. Modal fəillərdə uyğun olaraq indiki zamandan keçmiş zamana dəyişir. Can, olur, could, may, might, must, had to. Lakin, could, might, should və ought to dəyişməz olaraq qalır. İndi isə öyrəndiklərimizi möhkəmləndirmək üçün testlərə baxaq. Birinci, Vika said, I have waited for you for 2 hours. Vika dedi ki, mən səni 2 saatdır ki, gözləyirəm. Cümləmizin növünü təyin edək. Cümlə nəqli cümlədir. Daha sonra dırnaqları, virgülü atırıq. Sonra, I əvəzliyini Vika'ya uyğun olaraq she ilə əvəz etməliyik. Daha sonra isə zamanı dəyişib, have waited, had waited etməliyik. İndi gəlin, variantlara baxaq. A variantında şəxs əvəzliyi dəyişməli idi, amma dəyişməyib. You dəyişib olmalı idi, me. C variantında zaman dəyişməli idi, has olaraq qalıbdır. D variantında əvəzliklər yenə dəyişməyib. I dəyişib she olmalıdır, you isə dəyişib me olmalıdır, çünki o məni gözləyib. E variantında sual cümləsi olmadığı üçün say fəilini ask ilə əvəz etməməliyik. Say fəili yalnız tell ilə əvəz oluna bilər, o da nə zaman? Say-dən sonra əgər tamamlıq gələrsə, say fəilindən sonra tamamlıq gəlmədiyinə görə olduğu kimi qalmalıdır. Cavabımız B. İkinci test. David said to me, I found a golden ring on the way. David mənə dedi ki, mən yolda qızıl üzük tapmışam. Yenə müəyyən elədik ki, bu nəqli cümlədir. Bayaqki cümlədən fərqi odur ki, burada artıq say fəilindən sonra tamamlıq var to me, deməli biz say fəilini tell fəili ilə əvəz etməliyik. Daha sonra I əvəzliyi dəyişməlidir və found fəilimiz də dəyişməlidir. Gələk variantlara. A variantında sual cümləsi olmadığı üçün say, ask ilə əvəz olunmamalıdır. C variantında zaman keçmişə dəyişməli idi. Found olmalı idi, keçmiş bitmiş zaman had found. D variantında told to saved-dir. Belə ki, to say fəili özündən sonraki tamamlığı to sözünüsü ilə tələb edirsə, to tell və ya to ask fəilləri to-suz işlənir. Həmçinin bu variantda zaman keçmişə dəyişməli idi. İ variantında sual cümləsi olmadığı üçün if işlənməməlidir. Çünki if ümumi sual cümlələrində işlənir. Düzgün cavabımız B variantıdır.
Üçüncü testimiz ümumi sual cümləsinə aiddir. Kate said to me, do you know the English language? Kate mənə dedi, sən ingilisini bilirsən. Deməli, burada da dırnaqlar atılmalı, vergül atılmalıdır. Ümumi sual cümlələrində if və ya vezə bağlayıcıları ilə bağlanmalıdır və əvəzliyimiz də you uyğun olaraq dəyişməlidir. Gəlin izaha baxaq. Bir variantında şəxs əvəzliyi dəyişməli idi, amma dəyişməyib. Si variantında sual cümləsi olduğu üçün said asked ilə əvəz olunmalıdır. Told ilə əvəz oluna bilməz, çünki told nəqli cümlələrdə olur. Və if bağlayıcısından sonra söz sırası sual deyil, nəqli formada olmalıdır. Yəni, birbaşa mübtəda I gəlməlidir. Did isə sual yaratdığı üçün səhvdir. D variantında asked to səhvdir. Belə ki, to say fail özündən sonra tamamlığı to söz önüsü ilə tələb edirsə, to tell və to ask failləri to-suz işlənir. İ variantında zaman keçmişə dəyişməli idi, amma dəyişməyib deyə səhvdir. Cavab A. Dördüncü testimiz xüsusi sual cümlələrinə aiddir. Why were you so late? Görürsünüz, VH ilə başlayıbdır, deməli xüsusi sualdır. Baxaq izahlarımıza. Bir variantında why sual sözündən sonra söz sırası sual deyil, nəqli formada olmalıdır. Yəni, birbaşa mübtəda I gəlməlidir. Had isə əvvələ keçərək sual yaratdığı üçün səhvdir. C variantında zaman keçmişə dəyişməli idi. Have olduğu kimi qalıb, have dəyişib, had been olmalı idi. İ variantında ümumi sual cümləsi olmadığı üçün if işlənməməlidir. Xüsusi sual cümlələrində which, how sual sözlərindən bir işlənməlidir. İ variantında zaman keçmişə dəyişməli idi. Amma dəyişməyib. Və dəyişib olmalı idi. Had been. Düzgün cavab A variantı. 5-ci, sonuncu testimiz. Mom said to me, turn off the light when you leave the room. Ana mənə dedi ki, otağı tərk edəndə işığı söndür. Əmr cümləsidir. Gəlin izahımıza baxaq. A variantında ask it to səhvdir. Belə ki, to say fail-i özündən sonrakı tamamlığı to söz önüsü ilə tələb edirsə, to tell və to ask fail-ləri to-suz işlənir. Həmçinin budaq cümlənin zamanı da keçmiş zamana dəyişməli idi. Leaves your left olmalıdır və şəxs əvəzliyi dəyişməli idi. She deyil, I olmalıdır. Bir variantında əmr cümləsi olduğu üçün said, ask, tell, command, order fəillərindən biri ilə əvəz olunmalıdır. Həmçinin budaq cümlənin zamanı da keçmiş zamana dəyişməli idi. Will leave dəyişib olmalıdır, left. C variantında cümlədəki fəil əmr cümləsi olduğuna görə to məstər hissəciyi ilə verilməlidir. Yəni, to turn off olmalı idi. Həmçinin budaq cümlənin zamanı da indiki sadə zamandan keçmiş sadə zamana dəyişməli idi. Would leave olmalı idi, left. D variantında cümlədəki fəil əmr cümləsi olduğuna görə to məstər hissəciyi ilə to turn off verilməlidir və şəxs əvəzliyi dəyişməli idi. She deyil, I istifadə olmalı idi. Düzgün cavab E. Vasitəsiz və vasitə nitqə aid bu qədər. Suallarınız varsa göndərə bilərsiniz. Təşəkkürlər.